Koronavirusun yayılmasının qarşısını almaq üçün operativ qərargahın bayram günləri üçün bəzi məhdudlaşdırıcı tədbirlər görəcəyi barədə sosial şəbəkələrdə iddialar səsləndirilir. Bildirilir ki, Novruz bayramında xüsusilə qonaq gedənlərin sayının çoxluğu nəzərə alan qurum 15 martdan 28 marta qədər SMS icazə sistemini bərpa edə bilər. Eyni zamanda bayram günlərində rayonlara gediş-gəlişin qadağan edilməsinin də müzakirə edildiyi bildirilir. Milli Nöqtaz xəbər verir ki, Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov bildirib ki, bu məsələlərlə bağlı hələlik heç bir rəsmi qərar yoxdur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov da bayramlarla əlaqədar qeyri-iş günü hesab edilən tarixlərdə rayonlara gediş-gəlişin qadağan edilməsi barədə hansısa bir tapşırıq verilmədiyini vurğulayıb. Bununla bağlı qərarı Nazirlər Kabineti yanında operativ qərargah verir. Daxili İşlər Nazirliyi icra edici qurumdur. Kremli həm Bakıdan, həm də İrəvandan şikayətlər gedir. Bakı İrəvanın kommunikasiya xətlərinin açılmasını uzatdığını bildirir. İrəvan isə əsirlərin geri qaytarılmadığını iddia edir. Buna görə də Rusiya Prezidenti Vladimir Putin iki ölkənin liderləri ilə telefon danışığına ehtiyac duyub. Putin telefon danışığında atəşkəsə riayət edilməsindən razı qaldığını bildirərək, 9 noyabr və 11 yanvar bəyanatlarının yerinə yetirilməsinin durumunu tərəfdaşları ilə müzakirə edib. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politolog Elxan Şahinoğlu Vladimir Putinin bugün İlham Əliyev və Nikol Paşinyana zəng etməsini şərh edərkən qeyd edib. Politologun fikrincə telefon zənginin iki mənası var. Birincisi, Putin demək istəyir ki, proses onun nəzarəti altındadır. İkincisi, tərəflər 9 noyabr və 11 yanvar bəyanatlarının yerinə yetirilməsini sürətləndirməlidirlər. Bəyanatları yerinə yetirməyən varsa, o da Ermənistandır. Dağlıq Qarabağda hələ də əli silahlı separatçılar var. İrəvan kommunikasiya xətlərinin açılmasına maraq göstərmir və bunun nəticəsidir ki, 1 mart tarixinə qədər liderlərin masasına təkliflər paketi təqdim edilməyib. Qarabağ öz silahlı qüvvələrini saxlayır. Axar Nöqtaz xəbər verir ki, bunu keçmiş və qondarma Dağlıq Qarabağ Respublikasının Təhlükəsizlik Şurasının sədri Vitali Balasanyan deyib. Heç kim düşünməsin ki, Qarabağda silahlı qüvvələr olmayacaq. Qarabağda daha mobil, daha döyüş qabiliyyətli silahlı qüvvələr var, olub və olacaq, Balasanyan bildirib. Separatçı onu da bildirib ki, Qarabağ öz imkanları daxilində mövcud problemlərin güc yolu ilə həll olunmasına imkan verməyəcək. Balasanyan daha da irəli gedərək Qarabağın erməni subyekti qismində qalacağı haqda erməniləri növbəti dəfə uydurub. Qeyd edək ki, erməni separatçı törtöküntüləri və terrorçu ideoloqları məhz bu cür şovinizmlə xalqının beynini zəhərləyib və erməniləri bütün qonşularının torpağına göz dikən münaqişə mənbəyinə çevirib. Nəticədə Qafqazlarda artıq ermənilərin yaşaması üçün psixoloji imkan belə qalmayıb. Hazırda sosial şəbəkələrdə buraxılış imtahanlarının tarixləri ilə bağlı yanlış məlumatlar paylaşılır. Baku.ws xəbər verir ki, bu barədə Dövlət İmtahan Mərkəzi məlumat paylaşıb. Nəzarətinizə çatdırırıq ki, imtahan tarixləri dəqiq müəyyən olunduqdan və müvafiq qurumlarla razılaşdırıldıqdan sonra Dövlət İmtahan Mərkəzi tərəfindən elan olunacaq və mərkəzin dim.gov.az saytında yerləşdiriləcək. İmtahan tarixləri ilə bağlı sosial şəbəkələrdə paylaşılan məlumatlar həqiqəti əks etdirmir. Qeyd olunan məsələlərlə bağlı yalnız Dövlət İmtahan Mərkəzinə məxsus informasiya resurslarını izləməyi tövsiyə edirik, məlumatda bildirilir. Özünü video blogger kimi təqdim edən Ata Abdullayevin saxlanılması səbəbi məlum olub. Redaktor Nöqtazın məlumatına görə Ata Abdullayev məmurları şantaj edərək külli miqdarda pul alırmış. O, çox saylı şikayətlər əsasında iş başında yaxalanaraq saxlanılıb. Əlavə məlumat veriləcək. Türkiyənin yeni islahatlar paketi şəffaflıq və maliyyə intizamı kimi iki vacib sütundan ibarət olacaq. İslahatların onurğa sütununu isə makroiqtisadi və struktur islahatları təşkil edəcək. 2009-cu il qlobal böhranı kimi 2013-cü ildən sonra meydana gələn bir çox siyasi və iqtisadi sarsıntıların öhdəsindən uğurla gəldik və ölkəmizi 2023-cü il hədəfləri istiqamətində gücləndirməyə davam etdirdik. Türkiyəni dünyanın ən böyük 10 iqtisadiyyatına malik ölkələrindən birinə çevirmək üçün gecə-gündüz çalışırıq. İşimizin əsas mahiyyəti ölkə iqtisadiyyatının sərmayə qoyuluşu, ixracımızı artırmaqdır. Axar Nöqtaz xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölkənin yeni iqtisadi islahatlar paketinin təqdimatı mərasimində bildirib.
ölkəsinin demokratik və iqtisadi inkişafın təməl şərtlərindən biri olan siyasi sabitliyə sahib olduğunu vurğulayan Prezident Türkiyənin regional və qlobal böhrana baxmayaraq gücünü qorduğunu bildirib. Bütün dünya ilə bərabər ölkəmizi də öz təsiri altına alan pandemiya həm 18 il ərzində ölkəmizdə qurduğumuz güclü təməllər, həm də yeni idarəetmə sistemi üçün bir sınaq oldu. Türkiyə bütün fərqli ssenarilərə hazır olduğunu göstərdi. Pandemiyaya baxmayaraq 2020-ci ildə ölkə iqtisadiyyatında 1,8% artım oldu. G20 ölkələri arasında Çindən sonra iqtisadiyyatını böyütməyə bacaran ikinci ölkə olduq. Ermənistanda sil əcinovu başlayıb, kimin kimdən xoşu gəlmir sonu satqınlıqda Türkiyə və Azərbaycanı işləməkdə iddiam edir. Əcinovunu təşkil edənlər daxildəki rəqiblərinə qarşı Baş nazir Nikol Paşinyan Türkdür, Prezident Armin Sarkisyan Bakıda olub ittihamlarını səsləndirdikdən sonra indi də xarici düşmənlərin axtarışına başlayıblar. Bu fikirləri konkret nöqtəsi açıqlamasında Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu səsləndirib. Politoloq bildirib ki, xarici təşkilatlardan birinin İrəvandakı təmsilçisinə qarşı Türkiyəyə çalışdığı iddiasını irəli sürərək onu ölkədən qovublar. Digər təşkilatı isə Dağlıq Qarabağdakı minaların bastırıldığı xəritəni Azərbaycana ötürməkdə ittiham ediblər və güya məhz bu səbəbdən Azərbaycan ordusu Şuşaya daxil ola bilib. Sanki şəhərimizi döyüşsüz azad etmişik. Göründüyü kimi məğlub ölkənin bir-birini didən qüvvələri özlərindən başqa hamını ittiham edirlər. O ki, qaldı minaların bastırıldığı ərazilərin xəritəsini güya Azərbaycana ötürən Böyük Britaniya və Amerika Birləşmiş Ştatı birgə humanitar təşkilatı Halotrust-da onlar bunu inkar edirlər. Bu təşkilat müharibədən əvvəldə Dağlıq Qarabağda minaların təmizlənməsi ilə məşğul idi. Yəni, əslində, Azərbaycanın icazəsi olmadan bu işi görürdü. Humanitar təşkilat hamıya eyni gözlə baxmalı və minalardan ölümlərə imkan verməməlidir. Ona görə də təşkilatın erməniləri inandırmaq üçün yox, biz Azərbaycanın minaların xəritəsini verməmişik fikirləri isə bir çox suallar doğurur. Xəritəni verməyib Azərbaycan hərbçilərinin və mülki vətəndaşlarının minalardan daha çox həlak olmasını istəyirdiniz. Axı siz humanitar təşkilat olaraq İnsanların minalardan ölməməsini təmin etməlisiniz. Ona görə də xəritələri Azərbaycan tərəfə vermişsinizsə, düz etmişsiniz. Halbuki inandırıcı deyil. 2 il ərzində Qarabağda tam nəzarət Azərbaycanın əlinə keçəcək. Publika.az xəbər verir ki, bu barədə erməni politoloq Aleksandr Kananyan deyib. Onun sözlərinə görə Ermənistan Qarabağla əlaqəsinin qalacağını güman edirdi. Lakin görürük ki, bu əlaqə tədricən kəsilir. 2 il ərzində Qarabağın elektrik enerjisi, qaz təchizatı və digər ehtiyaclar Azərbaycan tərəfindən təmin ediləcək. Bir neçə yüz ailəyə Rusiyada yaşamaq hüququ veriləcək. Qalanlarına Azərbaycan pasportu təklif ediləcək. Nəticədə çox kiçik hissə bununla razılaşacaq, digərləri Ermənistana gedəcək və bizim vətəndaş olmağı seçəcəklər. Rusiyanın Qarabağda sülh məramlı qismində olması isə Moskvaya zəmanət üçün lazımdır ki, türk-rus razılaşmaları həyata keçirilsin. Kananyan Zəngəzur dəhlizindən də bəhs edib. Dəhliz Ermənistan ərazisi kimi qalacaq, lakin burada həyata keçiriləcək daşımalara görə bizə heç bir vergi verilməyəcək. Türkiyə və Azərbaycan bu dəhlizdən hətta hərbi texniki belə daşıyacaqlar. Lakin razılaşmaya görə Ermənistan heç bir mexanizmlə bura müdaxilə edə bilməyəcək, o deyib. Qeyd edək ki, Xankəndi elektrik enerjisinin Şuşadakı yarım stansiyada veriləcəyi haqda məlumatlar var. Bir neçə il öncə invertarlaşdırılmasına başlanılan qeydiyyatsız evlərin rəsmiləşdirilməsi ilə bağlı prosedurların hazırlanması prosesinin bu il intensivləşəcəyi gözlənilir. İndiyədək Bakı şəhərində 163 min daşınmaz əmlak, digər şəhər və rayonlarda isə təxminən 2000 yaşayış məntəqəsi üzrə 84 min daşınmaz əmlak obyektinin 74,6%-nin işləri yekunlaşıb. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu Milli Məclis deputatı, iqtisadçı alim Vüqar Bayramov deyib. O qeyd edib ki, sənədsiz evlərin sənədləşdirilməsi ilə bağlı kompensasiyanın hazırlanması, qeydiyyat prosesinə başlanılması iqtisadi baxımından da vacibdir. İlkin qiymətləndirməyə görə, Azərbaycanda 500 minə yaxın sənədsiz tikili var. Onlardan 400 mini Bakı və Bakı ətrafı ərazilərdədir. Bizim qiymətləndirmələr göstərir ki, sənədsiz tikililərin təxminən 60 mini təhlükəli və ya qanunla inşaata icazə verilməyən ərazilərdə yerləşir. Bunlar əsasən neft quruqları, yüksək gərginlikli elektrik xətlərinin altında, mavi qaza yaxın olan ərazilərdə inşa edilən evlərdir. Eyni zamanda evlərin bir qismi kənd təsərrüfatına yararlı torpaq sahələrində inşa edilib.
Həmin torpaqlarda evlərin inşa edilməsi qanunla qadağan hesab edilir. Kənd təsərrüfatına yararlı torpaq sahələrindəki tikintilərə gəldikdə isə bir ərazidə kütləvi şəkildə evlər inşa edilibsə, o zaman həmin torpaqların təyinatı dəyişdirilməsi məqsədə uyğun olardı. Əgər həmin ərazidə kütləvi deyilsə, o zaman onlara ayrıca baxılıb qərar verilə bilər. Eyni zamanda evlər yüksək gərginlikli elektrik xətlərinin altında yerləşirsə və elektrik xəttini yeraltı etmək mümkündürsə, bu zaman orada sənədləşmə ilə bağlı heç bir problem yaratmaya bilər. Gözlənilir ki, növbəti mərhələdə qeydiyyatsız evlərin sənədləşdirilməsinə başlanılacaq. Bu sahədə Rusiya modelindən istifadə olunması məqsədə uyğun olardı. Yəni, nisbətən aşağı ödənişli dövlət rüsumu ilə qeydiyyatsız evlərin qeydiyyatı həyata keçirilə və həmin şəxslərin mülkiyyət hüquqlarının tanına bilər. Eyni zamanda fiksal ödənişlərin artırılması baxımından da bu vacibdir.